Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. 2023-cü ilin orta aylık əmək haqqı məbləğində qeydə alınan artım faizinə uyğun olaraq pensiyalar yanvar ayından indeksasiya edilərək artırılıb. Dövlət Statistika Komitəsinin yaydığı rəsmi məlumata görə 2023-cü ilin yanvar-noyabr aylarında orta aylık nominal əmək haqqı əvvəlki ilin müvafiq dövrünə nisbətən 11,2% artaraq 923,1 manat olub. Yəni, ötən ilin ilk 11 ayının nəticəsinə görə orta aylık maaş 11,2% artıb. Bəs görəsən 2024-cü ildə ölkəmizdə müxtəlif sektorlarda maaş artımı gözlənilirmi? Konkret Az xəbər verir ki, bununla bağlı Yeni Sabah Az'a danışan iqtisadçı ekspert Natiq Cəfərli deyib ki, dövlət sektorunda çalışanların maaşlarında müəyyən artımın olması gözlənilir. Orta aylık əmək haqqı artım tempinə uyğun olaraq təqaüdlərdə indeksləşdirmə aparılmalıdır və bu da təqribən 10-11% civarında artım olması deməkdir. Minimum əmək haqqı alan və dövlət müəssisələrində işləyənlərin maaşlarında da müəyyən indeksləşmə olacaq. Onun dəqiq faizi hələ ki elan olunmayıb. Amma düşünürəm ki, fəaliyyət növündən asılı olaraq təqribən 5-10% arası artım ola bilər. Özəl sektora gəlincə, burada maaş artımı təəssüf ki, hər hansısa qanunla tənzimlənmir. Bu sektorda il ərzində hansısa ciddi maaş artımının olacağını düşünmürəm. Amma qeyd etməliyəm ki, dövlət və büdcə təşkilatlarında müəyyən artımlar gözlənilir.